Son günlər ölkədə keçən qeyri-sabit hava şəraiti və yağıntılar bölgədə bir sıra fəsadlara və dağıntılara səbəb olub. Belə ki, Turyançay çayına sel gəlməsi nəticəsində sözügedən çayın Ucar rayon hissəsində bənd uçub. Nəticədə çayda suyun səviyyəsi xeyli artaraq avtomobillər üçün istifadə edilən beton körpüyə çatıb. Turyançay çayı. Bu çay 30 metr, 40 metr aşağıdan axırdı. Təsəvvür edin, görün su nə qədər gəlir ki, Turyançayda əl yumaq olur. Maşın körpüsünə dəyir basu. Təsəvvür edirsiniz, yəni bu Turyançayı bilənlər, tanıyanlar, buraları görənlər həmişə bilirdi ki, bu çay çox aşağı səviyyədə axan çay idi. Suyu ən az olan çay idi, Turyançay. Şir verin Turyançaya. Maşın körpüsünə dəyir. Dəhşət.